İndi mən sizə deyim, mən çox təsirləndim. Valla ağlamaqdan özümü güclə saxladım. Tam səmimi deyirəm. Çünki hesab edirəm ki, bu nə qədər layiqsiz bir hərəkətdir. Cəmaatın gediş-gəliş, yəni gül olan bir yerdə bu şəkildə dayanıb, çox eybəcər görünürdülər onlar kənardan, çox pis görünürdülər. O qadın hansı ki onları qınadır, bu mənim çox xoşuma gəldi. Yəni ki, heç kim istəməz. Gəlin, indi biz həmişə deyirik, fikir söylüyürük özgələr üçün. Amma bunu özümüzə ölçmürük. Kim razı olar? Hamının ailəsində adamı var. Bir dəqiqə çox üzr istəyirəm. Tutaq ki, o şəkildə bizim hansısa bir yaxınımız küçədə, ictimai yerdə, o küçənin ən mərkəzi yerində qızımız da var, bundan sonra ailəmiz. Düz deyindir, bəlkə də mənim bu sözüm o qədər də düzgün səsləndirilmir. Heç kim ona, yox, heç kim ona məncə tərəf saxlaya bilməz. Nə qədər də Avropa düşüncə tərzinə malik olsa da, nə qədər bilmirəm, kreativ fikir sahibi olsa da, yəni bu abırsızlıqdır bu. Mən Yeganə xanıma sualım var. Yeganə xanım, siz subaysınız, düzdür. Siz əsgər getməyən oğlana hara gedərdiniz? Əsgər getməyən oğlana? Bilmirəm, bu barədə düşünmüşəm. Məsələn, ayıb odur mənim üçün. Mənim ayıb anlayışım odur. Mən qızımı əsgər getməyən oğlana hərə vermərəm. Oğlum əsgər getməsə ondan utanaram. Yox, amma oğlumun öpüşməyindən utanmaram. Küçədə o ictimai cəmaat keçir, işə gedir, cəmaat işdən gəlir. O nə bir abırçılıqdır. Razıyam. Ümumiyyətlə, hissləri gizlətmək bu çox pis haldır. Belə hesab edirəm. Mən, çox bəylər var ki, onlar öz hisslərini açıq şəkildə deməkdə çətinlik çəkirlər. Siz inanırsınız ki, ömürlərin axırına qədər o yazdıqlar, o bədbəxtlər çox böyük əziyyətli olur həyat onlar üçün. Bizdə bu belədir. Fikri izah etmək, fikri bilmək, qəlbindən keçənləri xanıma söyləmək, bəylər çox çətinlik çəkirlər. Bu bizim, mən belə hesab edirəm ki, hətta mentalitetimizdədir. Hə? Amma bir dəqiqə çox üzr istəyirəm, Mən demirəm ki, cavanlar hisslərini bir-birlərə bildirməsinlər. Mən demirəm ki, bir-birlərin əlindən tutmaz tutsunlar, olsun. Amma bunu ictimai yerdə, küçənin ortasında, o şəkildə özlə necə eybəcər görünürdülər, olarmı? Məncə bu layiqsizlikdir. Olar, hər şey olar. Gənçliyə daha indi parkı dediniz, ondan sonra dəniz kənarı parkdan danışdınız. Hesab edirəm ki, orada gözə görməmək olar. Məsələn, görməməziyə vurmaq olar. Nəsə, görürəm ki, orada dayanıblar, mən yolumu bu tərəfdən salaram. Amma mən yolun ortasında balaca yoldur. Bu adam dayanıb, mən nətər eləyim, necə eləyim? Az öncə onlar qalmaqal eləyirdi. Heç yaxınlaşmadı onlara. Necə ki, qadın döyüləndə üzünüzü necə çevirib keçirsinizsə, həmçinin də o istədiyiniz isti münasibəti görəndə özünüzü çevirib keçin. Aha, buyurun. Jurnalistimiz deyir ki, bu ayıb deyir də belə şey. Amma bizim oğlanlarımız ya bacısı birinin ya qızı, siz nətər ona razı olarsınız ki, orada öpüşsünlər, sizə heç nə deməyəsiz. Oğlanlar, qardaşlar gedər vuruşar, qeyrətli olan oğullar. Ki, bacısını küçədə görsün belə, nətər olar o. Siz dediyiniz cəmiyyətdə, siz öyrətdiyiniz mental dəyərlərə görə hər gün müharrar olur. Siz öyrətdiyiniz qardaş geçsin, vuruşsun bacısı üçün. Niyə qardaş gedib kimisə öldürməlidir? Onun beş mən kişinin içində nətər bacısını görürlər, nətər elə şey olmalıdır. Xanım çox gözəl bir detala toxundu ki, deyir ki, qeyrətli oğlanın bacısı gedər, onu öldürər. O, mental dəyərlərin nəticəsidir. Hər gün mətbuatı açırıq, biz hamımız mətbuat adamlarıq və oxuyuruq. Filan kəs arvadını qətlə yetirdi, bacı qardaşını qətlə yetirdi, ana oğlunu qətlə yetirdi. Hamısının motivi nədir? Namus qeyrət, namus qeyrət, namus qeyrət. Bu, insanın həyatına bir mental dəyərlər ki, bir namus qeyrət anlayışı ki, bir insanın həyatına, həyatının puç olmağına nəticəsinə, ona nəticələnəcək ki, biri həbsə düşəcək, birinin də 23-24 yaşında bir gənc, bir qızı küçədə öpüb deyə ona görə həyatını itirəcək. Mən o mental dəyərləri sadəcə olaraq bütün qəlbimlə, varlığımla lənətləyə bilərəm. Bir insanın həyatının puç olmağına səbəb olan hər şeyi lənətləyə bilərəm. Hər şey insan üçündür. Deyirlər ki, bax, bizim cavanlar deyir ki, bu eyib deyir də qucaqlaşmaq, isti münasibəti görsədmək. Bax, siz cavanlar öz valideynlərinizin yanında oturub bu hərəkətləri eləyərsiniz. Ataların, analarınızın yanında, babalarınızın, nənələrinizin yanında bu hərəkəti eləyərsiniz. Küçədə eləyənlər də valideynlərlə bir yerdə eləmirlər də bunu təbii ki. Yox, demək ki, siz valideynə hörmət eləyirsiniz. Edin məlim, çox xahiş edirəm. Var olun. Edin məlim, az öncə biz nəyi, yəni əxlaqsızlıq, tərbiyəsizlik kimi düşünürük, o mövzuya toxunuldu.
Sərdən fikirləşirəm. Deməli, bizə, yəni redaksiyamıza bir xanım müraciət eləmişdi və o ailə olub ayrılmışdı. Yəni, o başına gələnləri nəql eləyirdi. Nəql eləyirdi ki, onun başına nələr gəlib, o cəmiyyət tərəfindən nələr görüb. Mənim fikrimcə ən böyük əxlaqsızlıq, ayrılmış qadına qarşı olunan hərəkətlərdir, ən böyük əxlaqsızlıq. Əxlaqsızlıq budur. Küçədə dalaşırlar, heç kim ona müdaxilə eləmir. Amma iki dənə gənc orada öpüşür, amma gəlirlər ki, namus qeyrət söhbət edirlər. Olmazdı ki, necə ki, onlar dalaşanda görməməzlikdən gəldin, böyründən düz keçdin, olmazdı ki, öpüşəndə də elə düz keçəsən onun qarşısında. Niyə onu müzakirə eləmirik? Mən onu sələfini icazə versin, izah edeyim. Biz cəmiyyət olaraq, bayaq təbəkkü müəllim qəbul eləmədi, amma bizdə bütün hisslər bastırılmış vəziyyətdədir. İnsanların seksual hissləri də bastırılmış vəziyyətdədir, psixoloji olaraq baskı altındadır və insanlar o bastırılmış hisslərini bir şəkildə partlatmağa çalışırlar. Yəni, məsələn, iki nəfər dalaşır, ona müdaxilə eləmirlər. İki nəfər vuruşur, ona müdaxilə eləmirlər. Çünki bunun arxasında bir polisə düşmək var, bunun arxasında bir polisə cavab vermək var filan. Düz keçirlər yanından. Çünki burada artıq dava hissləri kesib. Görürlər, axı, bir-birini qırır. Amma burada bir seksual deyək də, yəni, bir çağırışıntı bir şey görürlər. Məsələn, öpüşmək görürlər, qucaqlaşmaq görürlər. Mütləq özlərini boşluq hesab edirlər ki, gedib onları aralaşdırsınlar. Niyə? Dalaşında əgər müdaxilə eləmiriksə, bunun yanına düz keçib getməyə bacarırsa ki, o da yanlışdır. Yaxınlaşmaq da lazımdır, müdaxilə də eləmək lazımdır. Mən demirəm, bəlkə qadın kişini döyür. Ona da müdaxilə eləmək lazımdır. Yəni, iki nəfərin küçədə dalaşmağı, dava eləmək tərbiyəsizliyidir. İki nəfərin küçədə qucaqlaşmağı tərbiyəsiz ola bilməz. Əgər onlar küçədə hansı bir daha aşırı bir hərəkət edirlərsə, məsələn, sevişirlərsə, bu təbii ki, əxlaqsızlıq sayıla bilər. Amma iki nəfər qucaqlaşıbsa və bizim kimi qapalı cəmiyyətlərdə biz bunu görməzdən gələ bilmiriksə, biz nəyi müzakirə edirik? Biz onu müzakirə edirik ki, adamlar öpüşə bilər, öpüşə bilməz. Bu müzakirə olunmalı bir şeydir. Adamlar öpüşə bilər, adamlar dava eləməməlidir. Biz adamlara dava eləməməyi öyrətməliyik. Biz gənclərimizə, gənclər deyəndə mən özüm onlardan sayıram da, amma gənclərə biz onu aşılamalıyıq ki, dava eləməyin, mübahisə eləməyin, ailə qurarkən o qədər diqqətli olun ki, sonra gedib boşanmağa çıxmasın. Küçədə və yaxud metroda bir adam bir hisslərinə hakim ola bilməyib, yanlış bir hərəkət, sayılan hərəkəti eləyə bilər. Məsələn, biri bizim jurnalist həmkarımız və mən Xəqani bəyi tanıyıram. Bilirəm ki, çox savadlı, intellektual bir insandır. Sovet dövrünün çox ciddi araşdırmacısıdır jurnalist kimi. Onun o şəkildə təpki verməyi artıq ona qarşı cəmiyyətin üzünü çevirdi, aqressiya yaratdı. Niyə biz özümüzə qarşı bu cür aqressiya yaradaq? Təvəkkül müəllim az öncə illərin ziyalısıdır, illərin professorudur, müəllimidir, tarixçidir, illərdir ailələr talilərdə danışan bir adamdır. 4-3 gəncin söhbətinə belə deyək də, təvəkkül eləyə bilmədi. Yəni, hövsələsi çatmadı. Niyə? Niyə biz bu qədər əsəbiyik, niyə bu qədər gərginik? Nədir bizim problemimiz? Biz belə çox rahat oturub təvəkkül müəllimdən belə deyə, gülə söhbət edə bilərdik, bu mövzunu da müzakirə edib bir yana çıxarda bilərdik. Problem odur ki, təvəkkül müəllim deyəndə mən onun arxasındakı nəsli nəzərdə tuturam, yəni yaşlı nəsli. Bizi dinləməkdə çətinlik çəkirlər. Bəlkə də təvəkkül müəllim elə bir şəkildə fikrini izah edə bilərdi ki, ya Günay xanımın, ya Yeganə xanımın, ya qardaşımızın fikrini dəyişə bilərdi. Dəyişib, haqqında elə bir argumentlə danışardı ki, elə bir fakt ortalığa qoyardı ki, biz ondan razılaşardıq. Amma təvəkkül müəllim nə edir? Başlayan kimi deyir ki, heç kəs mənim fikrimə müdaxilə eləməsin. Bu artıq o deməkdir ki, mənim fikrim doğmadır və siz bunu qəbul eləməlisiniz. Artıq gənclər danışa bilməz. Bu olmaz. Bunu eləyəndə artıq, yəni bu aqressiyadan sonra küçədə dava eləyən gənclər də çox olacaq, nə bilim, bir-birini sağlayan gənclər də çox olacaq. Keçən baş verən hadisə idi, üstündən biri keçmədi, indi metrodakı bu hadisə baş verdi. İki gənc öpüşmək üçün girmişlər transformatora, birinin bir parçası qopdu, biri zədələndi, şikəst oldu, sonra evləndə filan edilər. Biz niyə gənclərimizi qovub salırıq transformatorların içinə, o qədər voltajlı elektrikin içinə? Tarix xanımdan soruşardım. Bax, görürsünüz ki, cavanlar çox şikayət edirlər ki, yaşlı nəslin nümayəndələri çox baskı edirlər bizlərə, üzərimizə çox gəlirlər. Necə düşünürsünüz? Haqlıdırlar yoxsa? Onlar öz fikirlərində haqlıdırlar indiki dövrə görə. Biz də yaşadığımız dövrə görə öz fikirlərimizdə haqlıyıq. Mən bunu demək istəyirəm. Ona görə ki, bizim fikirlərimiz ola bilsin gənclərin xoşuna gəlmir. Mən xoşlamıram. Tərbiyəsizlik nə deməkdir? Bax, bu sualın cavabını tapmaqda çətinlik çəkən cavanları buradan səslənirik. Birinci, mənə görə olanları deyim, hərə özünə görə olan tərbiyəsizliyi desin, çox xahiş edirəm. Ola bilər ki, mənim dediklərim sizə görə tərbiyəsizlik
sayılmasın. Çünki mən artıq sizin danışığınızdan bunu belə görürəm. Mənim üçün ən böyük tərbiyəsizlik nədir? Möhkəm danışmaq ictimai yerdə, ərlə, qolla danışmaq, səsini hündürdən qaldırmaq. Bu mənə görə ən böyük tərbiyəsizlikdir, bu bir. İkinci, ondan sonra qadınlara və qızlara qarşı sərgilənən davranış. Mən bilmirəm, bunu kim yazıb, kim pozub ki, biraz, belə deyək, gödək şəkildə geyinən qız, nə bilim, biraz belə qolu açıq şəkildə geyinən qız bu tərbiyəsizlik və buna istənilən sözü demək olar. Bu nə dərəcədə? Bu cəmiyyətdir. Bu mental dəyərləridir. Ay, sağ olun. İnsanı ancaq valideyni yetişdirmir, insanı cəmiyyət yetişdirir. Ona o fikri illərlə ailəsi, ətraf, cəmiyyət onun beyninə yeridib ki, bir az açıq-saçıq geyinən qız əxlaqsızdır, sən ona istədiyini eləyə bilərsən. İnsanlar təqqir olunur. Geyim tərzinə görə kimsə təqqir olunursa, bu mənə görə dünyanın sonudur. Kimin nə ixtiyarı var ki, geyim tərzinə görə gəlsin məni, sizi, onu təqqir eləsin? Bu, bir abırçılıqdır. Sənin adam, yəni bizim hər birimiz özümüzə cavab deyil, öz geyimimizə cavab deyil. Və bir çox cavanlar, insanlar, bax, şəxsən mənim özümə yazırlar, Instagram səhifəmə yazırlar, deyirlər ki, bu mövzunu qoyun. Bu geyim tərzində biraz, necə deyim, müasirliyi, ondan sonra bu kreativliyi, dəvi əsas önə gətirən cavanlar deyirlər, biz əziyyət çəkirik. Bizə ələ salırlar, söz atırlar. Ya, bu ayıbdır, çox böyük bir abırçılıqdır. Əslində, ən böyük tərbiyəsizlik insanların şəxsi həyatına müdaxilə eləməkdir. Maraqlanmalıdırlar. Bəli. Əgər bir problemi olarsa, amma hamı geri çəkiləcək. Hətta bazardan alıb gətirdikləri belə ki, görürsən, o sumkalar içində var. Bizdə ən əsan iş məsləhət verməkdir. Bəli. Məsləhət versinlər. Hı-hı. Amma problem olanda hamı kənara çəkiləcək. Sanki o insanlar deyildi, sənə məcburən evləndirmək və s. Yəni, bunlar mənim üçün ən böyük əxlaqsızlıqdır. İnsanların şəxsi həyatına ən böyük. Düşünürəm ki, əxlaqsızlıq budur. Bakıda şəhər mədəniyyəti artıq çox yaxşı inkişaf edib, turistlər gəlir, restoran mədəniyyəti və s. çox yaxşı inkişaf edib. İnkişaf var. Məsələn ki, mən bu yaxında Şəkiyə gəldim, yeri gəlmişəm. Siz iki üçün gəldiniz. Aparıcısı olduğunuz verilişdə mən Şəki dedim, Bakı. Yəni ki, Bakının fərqi heç fərqi yox. Amma yaxşı mənada deyirəm mən. Siz yaşamamışsınız. Karaoke getdi, uşaqlar yığışdıca gözəllik. Yəni orada çünkü gənclər, məsələn, xanımlar çox, gecə çıxıb şəhərdə rahat gəzə bilməyəcək. Buyurun. Yəni, az öncə də qeyd elədi mənim üçün tərbiyəsizlik sayıla biləcək məsələləri. Yəni, ona biraz da əlavə rəng qatsaq. Məsələn, bu sosial şəbəkələrdə insanların bir-birinə qarşı aqressiyasını əlavə eləyə bilərik. Ən ağlı yerimiz. Yəni, tutalım, adam tanımır səni və kimliyin haqqında minimum belə məlumatı yoxdur, amma məsələn, danışır. Bəli, təqqir edir. İctimai adamdırsa, o qarşısı alınmaz vəziyyətdir. Çox dəhşətdir. O mümkünsüzdür. Amma hər halda məsələn, insan gələk birinci özünü və özünkülər gətirsin, qoysun gözünü da bağlı. O davranışlara müəyyən qədər mən hesab edirəm ki, bu tərbiyəsizlik hesab, yarı tərbiyəsizlikdir o. Məsələn, belə loru dildə isə monitor arxasından pərəmiyyət. Yəni, buna diqqət eləsinlər və eyni şəkildə sizin dediklərinizi vurguladığınızda qatılıram ki, yəni davranış qaydaları bunlara məhəl qoyulmalıdır və ən əsası az öncə qeyd elədiyim məsələyə xüsusilə qayıtmaq istəyirəm ki, yəni bu ailə münasibətləri alınmayan xanımlara, ümumiyyətlə, bəylərin üçün onsuz da yəni heç bir, belə görürəm ki, problem yoxdur, heç bir çətinlik çəkmirlər ailəndən sonra, amma xanımlara qarşı mən xüsusi bir ayrı seçkilik və bir aqressiya müşahidə edirəm. Yəni, bilmirəm nə dərəcədə haqlıyam, haqsızam, yəni mənim subyektiv fikrimdir, amma mən bunu müşahidə edə bilirəm. Sən kifayət qədər təzyiqə məruz qaldılar, kifayət qədər təpkiyə məruz qaldılar. Yəni, ən böyük tərbiyəsizlik elə məhz budur. Yəni, kiminsə küçədə öpüşməyi və yaxud üzr istəyirəm yaxın münasibətdə olmağını, tərbiyəsizlik də onu geyindirə bilmərik. Yəni, bu insanların hissləridir və insanların hisslərinə bir sərhəd qoymaq məncə doğru deyil. Yəni, ən əsası o hisslər sevgidirsə, o hisslər nifrət, aqressiya deyilsə. Sizə görə? Mənə görə ailə və müqəddəs şey insanın şəxsi azadlığıdır. Bir insanın şəxsi həyatına burun soxmaq, ki, bizdə çox dəbdə olan bir tendensiyadır. Ən böyük tərbiyəsizlik bir qadın küçədə döyülürsə və yaxud bir kişidən dava eləyirsə, və birinin hüququ pozulursa, ona müdaxilə eləmək lazımdır. Öpüşməyə gəlir, heç kəsin hüququnu pozmursa, buna müdaxilə eləmək, bunu tərbiyəsizlik hesab eləmək olmaz. Sizin dediyiniz şeylərə qatılıram, məsələn, küçədə tum çıtlamaqdır, nə bilim, digər iyrənc hərəkətlərdir, nə bilim, bağıra-bağıra metroya doluşmaqdır, bağıra-bağıra avtobusa doluşmaqdır. Yəni, bu şeylər, bəli, mənim gözümdə tərbiyəsizdir və mən bu şeylərdən doğrudan çox qızı oluram. Hətta imkan daxilində müdaxilə edirəm, başa salmağa çalışmaq, belə eləməyin. Çünki bura şəhərdir, bura tək biz yaşamırıq, bura turistlər gəlir, gedir,
İri kitab oxuyur metroda, sən orada bəkdən qışqa-qışqa danışırsan. Hörmətli tamaşaçılar, diqqətinizi bizdən ayırmayın. Çox qısa bir aradan sonra biz söhbətimizi davam etdirəcəyik. Hələlik reklamlar. Ən böyük tərbiyəsizlik bir qadın küçədə döyülürsə və yaxud bir kişi bir kişidən dava eləyirsə və birinin hüququ pozulursa ona müdaxilə etmək lazımdır. Ümumiyyətlə də ki, gənc azad olmalıdır, çərçivəsiz yaşamalıdır, doya-doya, gənclik doya-doya yaşamalıdır. Sözünün qüvvəti uzağa getməyin, mən özümdən nümunə göstərəm. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxil, bax nələr mümkündür. Yalnız Trixin bütün sol çubuqlarının yaxşıca xırçıldadığına əmin olduqdan sonra onların üzərinə karamel və şokolad süzür. Biz qonşu fabrikdə olmuşuq. Orada da Trixin sağ çubuğu elə bu cür hazırlanır. Burada isə karamel müntəzəm qarışdırılır ki... Elə Trixin sağ çubuğundan da belədir. Trix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Metilan yapışqanı ilə yaradaq. Divar kağızlarını seçin. Metilan hər birini yapışdıracaq. Ampir üslubunda vinil kağızlar. Metilan vinil. Flizilin kağızlarla high-tech. Metilan flizilin. Divar kağızları ilə şərq minimalizmi. Əlbəttə Metilan universal. Divar kağızları müxtəlif ola bilər. Yapışqan həmişə Metilan. Metilan. Uzaq səfərə çıxan ailə əsl cəhənnəmə yollanır. Məncə biz bu göy rəngdə olan yoldayıq. Ana, biz nə göy, nə də yaşıl yoldayıq. Bu yol ümumiyyətlə xəritədə yoxdur. Mutantların onlar üçün hazırladığı sürpriz əzablı ölümdür. Bu nədir belə? Uşaqlar, uşaqlar, uşaqlar. Qaçmağa çalışanı isə daha dəhşətli işgəncələr gözləyir. O dedi ki, mən aparmağa gələcək. O onlardı. O belə dedi. Təpələrin də gözü var. Gecə saat 1-ə 15 dəqiqə işləmiş. Həftə 8 mən 9 kanalların loqosu kimi efirlərdən düşməyən sənət adamları da var. Avazı haqlı olaraq gec-gec gələn sənətkarlar da. Qalmaqal alovunda pişirdikləri yeməkləri bəhbəhlə yiyən bəzi məşhurlar, görəsən, ilk dəfə hansı yeməyi bişiriblər? İlk bişirdiyim yemək dolma. Dolmanı çox sevirəm. Günayı sevənlərlə yanaşı onun bostanına daş yerinə cadular atıb ayağını büdrədən insanlar da var imiş. Evdən də cadu tapmışam, maşından da cadu tapmışam. Özünə qınaq məhkəməsi quran Nüşabə Ələsgərli anası üçün gecikdiyini üzülərək dilə gətirdi. Onun gerə ilə həmən dəqiqə götürüb aparadım Türkiyəyə. Özümü qınayıram. Nyu-Yorkda bir fotoqraf olan Leon Kaufman insanlığın qaranlıq üzü ilə tanış olur. Gələn dəfə şəhərin ürəyinə düşəndə orada qal. Cəsarətli ol. Gecələr metroda baş verən cinayətlərdən və cinayətkardan xəbər tutur. Qəsabın yoxa çıxan adamlarla əlaqəsi var. Onları doğruyur. Bəs Leonun fikri nədir? Onu məğlub etmək, yoxsa cinayətkar olmaq? Xahiş edirəm, yox, yox. Gecə qatarı. Aprelin 14-ü. Gecə saat 1-ə 15 dəqiqə işləmiş.
İnsanlar bir-birindən ünsiyyət qurmalıdır, məsələn. Metroda bir qıza yaxınlaşıb tanış olmaq təklif eləmək olar. Amma bunu o qədər yüksək mədəni səviyyədə eləmək lazımdır ki, o qız da incinməsin, sən də incinməsən, ətrafdakılar da narahat olmasın. Bu deməmiş, xəbərdar etməmiş insanı, insanın evinə gəlmək. Yəni qola bu Avropada qaçmazlar o adama. Soruşanda ki sən axı mən sənə hazır deyiləm də. Sən mental dəyərimizdir, qonaqpərvərlik. Yox, deyir ki, mən bilirsən deyir niyə görə demədim? Sürpriz elədim. Bir də deyirlər ki, ona görə gəlmişik ki, öz neçə nəfər gəlir, götürür, yoldaşı da, uşaqlar, onlar bir dəstə gəliblər də, düzdür? Mən də hazır deyiləm. Mən bugünlərim əhval ruhiyyəm yoxdur ki, qonaq qəbul eləyim, düzdür? Mən artıq sıxılıram, qanım qaralır. Bəlkə mən baş Axı, bu çox pis adətdir. Deyirsən ki, indi üzümə sarsan, deyirsən ki, nə əcəb demədin? Deyir, yox, istəmədim sənə əziyyət verib. Desəydim mənə, qaçacaqdı dükana, bazara, nə bilim, daha indi görəndəsən bir şey. Ona görə ki, desəydim, deyirdim, gəlmə. O qaydalar artıq gənclər arasında demək olar ki, dağılır. Yox, ümumiyyətlə deyirəm ki, daha indi pis vərdişdən ki, danışırıq, gələk hər şey haqqında danışaq. Bir insanın evinə getmək istəyirsə, mütləq onu xəbərdar etməlidir. Adam bəlkə işi var, gedəsi var, gücü var. Günay məni evinə qonaq dəvət eləsə, İki dəfələrini də dəvət edib getmirəm. Hə, Günay mənim evinə qonaq dəvət edir, məsələn. Bəli. Mən biraz belə, necə deyim, yəni, biraz narahatçılıq keçirdirəm ki, gedəcəm, mayna olacam, narahatçılıq yaradacam. Düzdür, biz oturub ədəbiyyatdan danışacaq, həyat yoldaşının dostluq, oturub, nə bilim, bir müzakirə edəcəyimiz mövzu olacaq. Amma fikirləşirəm ki, yenə sıxılıram ki, narahat edə bilərəm. Amma adamlar var ki, yəni, onu heç düşünmür də, məsələn, Blokun qarşısına zəng gəlir ki, artıq qapına şişə qalxıram. Xeyr olar, niyə qalxırsan ki, bəlkə mən namünasib bir vəziyyətdəyəm. Ümumiyyətlə də ki, gənc azad olmalıdır, çərçivəsiz yaşamalıdır, doya-doya, gənclik doya-doya yaşamalıdır. Ki, qocalanda, yaşlananda, ahıl yaşına çatanda onu bastırılmış hissləri gənclərə qarşı aqresiyaya çevrilməsin, gənclərə müharibə elan eləməsin. O, özünün yaşaya bilmədiyi, o görmədiyi günlərin heyfini gənclikdən çıxmasın. Ona görə də gənc maksimum bildiyi qədər, bacardığı qədər bütün sərhədləri aşıb azad yaşamalıdır. Etinasızlıq lazımdır. Baş verən, ətrafımızda nə baş? İndi mən yuxarı dediklərim, öz münasibətimi bildirmişəm. O, heç, bu isti münasibət söhbət deyirsiniz. Ondan kənar, yəni ki, mən çox onun əleyhinəyəm. Adam konsert edir bu yaxında, bir DJ, çox belə əndirabadi girmişdi. Yazığı az qalır, döyürdülər, döymək istəyirdilər orada. Yaxı, niyə? DJ-nin DJ geyimi var, düzdür. Onun sənəti odur da, o hələ o şəkildə olmalıdır. Da bu başına aerodrom kepka qoyub başlayıb əlində təsbih DJ-liyi eləsi deyil ki. Məsələn, onun geyimi odur. Bakı şəhəri ümumiyyətlə Sovet dövründə cazın vətəni idi. Müasirliyin, dəbin. Bax, bu məsələlərin önündə duran bir şəhər idi. Keçmiş Sovet ölkələri, şəxsən mənim özüm, necə biz keçmiş Sovet ölkələrində işimizlə əlaqədar olmuşuq ezamiyyətdə. İnanın ki, orada olan vətəndaşlar bunu bizə deyir. Yenə elədi Bakı. Əvvəl belə idi, 60-cı ilərdə belə idi. Biz dəbi oradan götürmüşük. Müasirliyi oradan götürmüşük. Biz maraqlamışıq ki, Bakı gəncləri indi nə geyinir? Və yaxud da saç düzümü var fərqli. Onun saçından işimiz yoxdur, ha. Bu çox böyük tərbiyyəsizlikdir, bu biabırçılıqdır. Bizdə nə edə? Dəstə ilə tökürlər həmin adamların arxasınıza. Dəfələrlə metroda da görmüşük bunu. Hətta. Bizim mərkəzi küçədə görmüşük. Söz atırlar, lağ edirlər, ələ salırlar. Bayaq Günay xanım dedi. Məsələn, turist gəlib rahat gəzmək istəyir. Onun geyimi hər cür rahat ola bilər də. Onun şəklini çəkəcəklər. Bu görməmişdir. O da gəlib, biz belə danışaq da. Biz belə danışaq. Bu dünya görüşünün kəsadı. Ola bilər, indi. Mən sizə bir söz deyim, çox təəssüf hissi ilə mən bunu qeyd eləməliyəm və bunun nəticəsində biz görmüşük. Təxminən 2 il bundan qabaq, 1 il bundan qabaq aparıcısı olduğu verilişdə bizə nəzərimizə çatdırıldı, informasiya bizə təqdim olundu ki, bu məsələni işıqlandırmaq lazımdır, bu məsələ ətrafında söhbət eləmək lazımdır. Məsələ nədən gedir? Demək, bulvar, bilirsiniz ki, ora çoxlu ağaclar gətirilib, özü də çox bahalı ağaclardırlar bunlar, bitkilərdir. Dünyanın müxtəlif ölkələrdən gətirilir. Bunlar xüsusi yetişdirirlər ki, bizim könlümüzə oxşasın. Gedək istirahat eləyək, baxaq, zövq alaq. Bizim bəzi vətəndaşlar gedirlər o bulvara, o ağacların budaqlarına, yarpaqlarına adını yazırlar, o pis şəkilə salırlar. Məlumat daxil oldu bizə və dedilər ki, çox təcili, çox üzr istəyirəm. Sujet çəkilməlidir. Şəxsən mən özüm sujeti özüm çəkdim, getdim o həyatda, o ağaclara qarşı törədilən vandalizmin şahidi özüm oldum. Və mən məhəttəl qaldım ki, görün, fikir verin ki, vəziyyət nə yerdədir, bizim vətəndaşlar nələr edirlər bəziləri. Və biz çox kəskin 2 gün bu məsələni qınadıq. Üstündə bir müddət keçdi,
Mən o ictimai qılağın nəticəsini gördüm. Bizə bildirdilər ki, bulvar idarəsində Nazim müəllim, çox hörmətli Nazim müəllim. Elqiz bəy, mən təşəkkürümü bildirirəm. Necə o effekt verdi? Effekt verdi ki, verilişdə çox pis qaladılar. Bunu biz elədik. Üstünə bir müddət keçdi. Siz bilirsiniz ki, çox gözəl, müasir, hər bir şəraitlə təchiz olunmuş sürət qatarı alınıb. Bakıdan Sumqayıda qədər. Bir qrup vətəndaş bu, bilməm, hansı kəndin ərazisində keçəndə daşlarla, taxtalarla silahlanıb başlayıblar bu qatara qarşı, belə deyək, ağac, ondan sonra taxta, belə vəhşicəsinə, belə acımadan şüşələri sındırıblar, qatar bir hala salıblar. Və biz getdik, araşdırdıq ki, bunu kim eləyə bilər? Bu necə insanlardırlar? İnsanlarda aqressiya yaradır və bu şəkildə ifadə edilir. Mən onları amöb adlandırdım belişdə. Hüceyrə, ki, amöb bilirsiniz. Bir hüceyrə. Onlar o şəkildə olan insanlar. Görsən, nə qədər geri zəkalı insan olasan ki, sən əslində fəxri eləməlisən ki, bizim necə gözəl qatar yoxdur. Sovet, keçmiş Sovet İttifaqında bizdədir o. Bilmə, bizdən sonra deyəsən, alsa ölkə, Belarusiyada deyəsən, aldı o qatardan. Yəni, bu bizim fəxarət yerimizdir, sərbəst Wi-Fi içində, nə bilim, şərait, kondisionlər işləyir, kral kimi gedirik, gəlirik. Bu nəyə pisdir? Bu nədən xəbər verir? Ay, sağ ol. Ona görə ictimai qınaq, bax, bunu qınamaq lazımdır. Şəxsi həyatını qınamağa daha çox sevdik. Bax, elə mən onu demək istəyirdim. Mən bu yaşda, başqasının həyatına burnu soxmaq deyil. Bax, Elgiz müəllim, mən bu yaşda vesabit götürüb sürsəm, şəhərə çıxsam, işdən, məsələn, vesabitlə işə gedib gəlim. İnanırsınız, qonun bonşu ilə mənim üstümə düşər ki... Çox gözəl nümunə eləmiş olarsınız. Mən neçə ev istəmişəm, vesabit alım, avtobusa minməyim. Çox gözəl nümunə. Alın da biz də gələk çəkək, sizi nümunə kim göstərək. Qonun mənə deyək ki, bu boydur və sən bu yaşda vesabit sürəcəksən. Bizim bəlamız budur. Əslində... Başqalarına görə yaşamaq. Niyə başqalarına görə yaşayırsınız? Bax, kompleksizdə niyə azad olmursunuz onda? Əslində, bax, siz həyatınızı o insanların fikrinə görə nizamlayırsınız. Mən keçən yayda gəldim ki, işə başlayanda mən vesabitlə gedəcəm. Məzuniyyətdən qayıtdım, dedim vesabitlə gedəcəm. Mənim vesabitim var, almışam. Düz elə sürməmişəm. Sizə heç nə deməzlər. Mən qaldıram deyə deyərlər. Mənim özümə təbii keçdirəcəm. Bax, deyəsələr ki, mənim vecimə deyil. Mən sürürəm də vesabit. Mən sizi götürəcəm. O vesabiti 30 liracam. Şəhərdə siz o vesabiti sürəcəksiniz. Sürə bilirəm. Mən də sizi çəkəcəm, nümayiş etdirəcəm ki, baxın, xanım, bizim Tahirə xanım, yazıcı, irəli getdi vesabiti sürmək. Maraqlı bir Tahirə xanım, verilişin sonuna doğru gənclərə başlayıb. Yavaş-yavaş artıq görürsünüz. Yox, qınağı deyirəm, da biz indi qınaqdan danışdım. Çox gözəl, çox gözəl. Bu çox yaxşı bir şey. Mütləq bunu eləmək lazımdır, bunu çəkmək lazımdır, nümayiş etmək lazımdır. Velosipet sürmək. Yaponiyada xanımlar niyə uzun ömürlüdürlər? Çünki onlar 60 yaşından sonra dəvamlı hamısı velosipet sürürlər. Və digər ölkələrdə yaşayan xanımlar. Aha, bunu təbliğ eləmək lazımdır. Aqsaqqallar yaşlılar ya da bizi tərk edib gedirlər. Tahirə xanım bizdən ayaqlaşmaq səsi. Şəxsən mənim dənəm, rəhmətli dənəm sağ olsaydı, 80 yaşında velosipet sürsəydi, mən onu alqışlayardım. Bax, bunu alqışlamaq lazımdır. Belə-belə şeyləri alqışlamaq. Olsun, sürsün, idmandır, nə olar? Amma daha indi siz ictimai yerdə, cəmatın keçdiyi yerdə, uşaqlar var, balaca var, körpələr var, gənclər, yaşlı adamlar var. O iki oğlan, qızın qucaqlaşıb bir-birinə o şəkildə. Bax, o artıq, məncə bu qınanmalıdır. Bax, bu artıq pis aldı. O qınandıqca ətrafdan o qızın ailəsi, oğlanın ailəsi aqressiyaya səbəb olur. O aqressiya da qətillərlə nəticələnir. Ona görə də bunu maksimum qınamamaq lazımdır. Bu hadisələri, insani münasibətləri sadələşdirmək lazımdır ki, qətillərlə nəticələnməsin bu situasiyalar, intiharlarla nəticələnməsin. O qızı siz təsəvvür edin ki, o hər hansı bir qızın, o küçədə oğlanla qucaqlaşan qızın şəklini çəksəniz və yaxud da ki, video görüntüsünü, o qızı öldürəcəklər. O qızı qınanmış formada təqdim eləsəniz, o qızın ailəsi təhqir eləyəcək, döyəcək, ölməkdən betər eləyəcək. Bunların hamısı qətil sayı artırır. Bu mental dəyər dediyiniz şeylər hamısı insanın həyatına sönməyi ilə nəticələnir. Bu bizə nə verir? İki gəncin uzaqlaşmağı mənim anamın həyatında nəyi dəyişdirə bilər? Mənim anamın narahat eləməzi. Amma bir gəncin, bir qonşusunun, qohumunun qətlinin törədilməsi mənim anam üçün faciə olar.
faciə odur. Bu mental dəyərləri qabartdıqca, şirtdikcə, onun qardaşı yaxşı oğul gəlib bu bacını öldürməlidir. Nəyə çalışırsınız? Nəyə nail olmaq istəyirsiniz? Bir gün ərzində bilirsiniz neçə qətl xəbərini sayta qoyuram. Deyir, oğul gəldi, deyir, anasını şübhə eləyib ki, hansısa kişi ilə münasibəti var. Oğul anasını, subay anasını, dul anasını qısqanıb, oğul niyə anasını qısqanmalıdır? Bu nə düşüncənin nəticəsidir? İnsan niyə anasını qısqanmalıdır? Bu biraz mübahisəli məsələdir. Bu sizin subyektiv fikrinizdir. Yəni ki, burada hərə öz fikrini bilir. Hesab edirəm ki, çox demokratik, çox belə deyək də, son dövrlər adət olmadı, yəni adət görmədiyimiz daha doğrusu mövzunun işlənməsini biz bugün həyata keçirdik. Bildiyim qədər deyəsək, elə televiziyalardan bir biz bu məsələyə toxunduq. Ümumiyyətlə, çox müzakirə olunan bir mövzu idi. Biz sözümüzü dedik, fikirlərimizi bildirdik. Çox ümid edirəm ki, insanlar yaxşı tərəflərini götürdülər də bu verilişdən. Bir də çox xahiş edirəm sonda, sözünüz var idi. Hə, buyurun. Deməli, mən bir məsələyə toxunmaq istəyərdim ki, yəni bunun nə qədər üstünə gəldikcə bu əks təsir verəcək. Aha. Yəni, mən hesab eləyirəm ki, yəni bu da mənim öz subyektiv fikrimdir ki, yəni stereotipləri qırmaq lazımdır və bu mərhələni açıq elan eləmək lazımdır. Yəni, bu mərhələyə keçid nisbətən müəyyən problemli məqamlar yaratsa da, o mərhələyə keçəndən sonra artıq öz nizamına, öz yoluna düşəcək. Aha. Yəni, bu qadağaları, bu mentalitet və baskıları rədd eləsək biz üzərimizdən və o keçid mərhələsində müəyyən bir dövr üçün problemlər yaşansa da, artıq ondan sonra, yəni bütün o stereotiplər qırılandan sonra və artıq reysə düşəcək bu proses. Mən belə hesab edirəm. Çox gözəl. Demək, Təvəkkül müəllim sona qədər əyləşmədi. Mən çox hörmət edirəm Təvəkkül müəllimə. Ümumiyyətlə, xalqımızın dəyər verdiyi insandır, gözəl alimdir. Verilişi tərk edir, heç mən ondan incimirəm. Amma biz Tahirə xanımdan başqa bir belə deyək, nümayiş etdirdi, bir hərəkət nümayiş etdirdi Tahirə xanım. Bir növ mən bunu gənclərə tərəf 5 addım kimi dəyərləndirirəm. Yəni, mənim heç ağlıma gəlməzdi ki, burada baş verənlərdən sonra siz deyirsiniz ki, mən velosiped sürə-sürə şəhərdə gəzəcəm. Bunun özü bilirsiniz necədir? Mən demirəm, siz təslim oldunuz. Mən təslim olmamışam, ha. Özüm... Siz çox gözəl nümunə göstərmişsiniz. Aha, demək, siz nümunə göstərdiniz. Dediniz ki, bəli, lazım olsa mən velosiped sürərəm. Lazım olsa yox, mən keçən ilə o fikir deydim. Ha. Yəni, demişdim ki, mən avtobuslardan imtina eləyirəm. Demək, bu inkişafdan xəbər verir. Siz bir 10 il bundan qabaq, velosiped sürə-sürə şəhərə çıxsaydınız, vallahi sizi daşlayardılar. Bir dəstə düşədə xanım. Sizin qoğullarımız, çevrəniz. Mən demirəm, onlar geri düşüncə tərzdən makinsan. Amma hər halda, demək ki, inkişaf var. Bugün Tahirə xanım deyir ki, artıq mənim heç bir problemim yoxdur. Mən belə bu şəkildə şəhərdə gəzəcəm. Bunun özü çox gözəldir. Yavaş-yavaş inkişaf da edəcəyik. Turistlərimiz bu yıl çox bol olub. İndi insanlarda pasimist fikrin hakim olmasının tərəfdarı deyiləm. Biz çəkilişlər eləmişik. Bu yıl mən çox oldum şəhərdə. Çoxlu sayda turistlərlə görüşdüm. Maşallah, maşallah, hamı çox məmnun idi. İnsanların turistlərə olan münasibəti də onları qani eləyirdi. Və get-gedə hər şey yaxşı olacaq. Amma mən nə olar, gəlin o dəyərlər var, hansı ki, babalarımızdan qalıb, o dəyərləri pozmayaq. Nə olar, onları hörmətlə gələcək nəsilləri ötürək də. Çox xahiş edirəm sizdən. Hər halda bu mənim fikrimdir. Buyurun. Bir əlavəm də var. Aha. Yəni, xanım deyir ki, WhatsApp istifadə məsələsi. Aha. Yəni, öz sözümə qüvvət olaraq deyim ki, yəni, bir müddət əvvəl qadının telefon işlətməsi, qızın telefon işlətməsi böyük bir problem idi cəmiyyətimiz üçün. Yəni, insanlar ölürdü. Bəli, pusaqlanma olurdu, arvadı öldürdülər, bacını öldürdülər. Artıq o mərhələ açıq elan olundu. Artıq hamı telefon işlədir, hamının telefonu var. Keçid mərhələsində müəyyən bir müddətdə problem yaşandı. Müəyyən qısqançlıqlar, müəyyən zəmində problem yaşandı. Amma artıq biz elə bir dövrə qədəm qoyuz ki, bu öz reysinə düşdü. Hamı telefon işlədir və heç bir əlavə problemdə yaşanmır. Rövşən bəyin sözünün qüvvəti uzağa getməyəm. Mən özümdən nümunə göstərəm. 2006-cı ilə nə idi? Mən notbook almışdım. Notbook almışdım, yeni kitablarımı paylayırdım. Oxusunlar, hamı pul verib ala bilmir ki, qoy oxusunlar. Mənim ilk kitabım limonlu çay idi. Siz təsəvvür edirsiniz, qardaşlarım üstümə gəldi. Mən 7 qardaş, 1 bacıyam. Qardaşlarım üstümə gəldi. Oğlum üstümə gəldi. Sən deyinirsən, notbook almışsan. Notbookda sən nə işin var, internetdə nə işin var. Amma indi görürəm ki, onların fikri dəyişib.
Artıq üzr istəyirəm. Fikirlər artıq dəyişir. Xanım, bilirsiniz, 5 adım irəli gəldi. Çünki öz həyatında çəkib onu. Mən onları yaşamışam. Bax, o kompüterdə yaşamışam. Telefonda yaxşamışam. Hücum eləyən tərəfdə. Mən uzun müddət almanaqların hazırlanmasında iştirak eləmişəm. Araz Ədəbi Birliyi olub. Dirli Qurbani Birliyi. Onlar da ədəbi katib olmuşam. Almanaqların hazırlanmasında Türkiyədən yoldaşlar var idi. Mən onlara xahiş elədim ki, siz qardaş, biz bir qardaşıq. Eyni millət, iki dövlətik. Onlardan mənə şeirlər yolladılar. Mən öz həyatımdan danışamda uzağa getmirəm. Şeirlər yolladılar internetlə. Mən onu kitaba saldım. Onlar da mənə sevinci olaraq pul göndərmişlər ki, siz əziyyət çəkirsiniz. Onun üstündə mənim başım nə qədər ağırlar çəkdi. Sizə Türkiyədən kişi pul göndərib, niyə göndərib? Mən nələr yaşadım, onu bir mən bilirəm, bir Allah bilir. Aydındır. Təşəkkür edirəm sizə. Çox sağ olun ki, gəldiniz. Bugünkü bizim müzakirəmizdə iştirak elədiniz. Mən çox böyük zövq aldım bu polemikadan. Çox ürəyimdən keçənləri dedim, səsləndirdim. Məncə siz də ürəyinizdə nəsə belə bir fikir qaldı. Yəni ki, siz bunu veriliş müzakirə olunan zaman demədiniz. Var belə bir fikriniz, əlavəniz? Yox, elə bir əlavə yoxdur, amma yenə deyirəm, son olaraq da bu belə bilinsin, belə yadda qalsın ki, ən böyük tərbiyəsizlik insanın doğal haqlarına təcavüz eləməkdir. Hüquqlarını tapdalamaq. Hüquqlarını tapdalamaqdır, insanın şəxsi həyatını müzakirəyə çıxarmaqdır. Aydındır və mən sizin sözünüzü bir şey də əlavə etmək istəyirəm ki, mən də şəxsən istəyirəm, arzu edirəm ki, bizim o dəyərlər qorunsun. Babalardan, nənələrdən qalan bizim dəyərlərimiz qorunsun və gələcək nəslə ötürülsün. Və bilirsiniz, gəlin elə eləyək ki, heç kim yaşantısından əziyyət çəkirəm deməsin. Məmnun olsun həyatından, xoşbəxt olsun həyatından. Kimsə hesab etməsin ki, onun üzərində baskı var. Kimsə hesab etməsin ki, onun azadlığını kimsə məhdudlaşdırır və s. və ilaxır. Amma öz həyatından məmnun olsun və o abur həya, ismətlə bağlı məsələlər, bu, bayaq dedi, konstitusiyada yazılan məsələ deyil ki, orada məsələnin məhdudlaşdırmasına bağlı heç bir maddə yoxdur. Ona görə də bu artıq bizim özümüzün öz içimizdən gələn bir şeydir. Hər halda mən öz xalqımı çox sevirəm, bilirəm ki, biz ümumiyyətlə dəyərlərimizə hörmət eləyən bir xalqıq. Bu məsələdə biz çox ciddi inşallah problem yaşamarıq. Sağ olun, var olun, hörmət tamaşaçılar. İnşallah sabah yenə də çox maraqlı mövzu ilə görüşünüzə gələcək. Allah qismət eləsə o zamana qədər özünüzdən və yaxınlarınızdan müayət olun. Sağ olun. Elin gözündə bu dəfə. Çarəsiz olduğunu deyən Minə. Gecə yatdığı yerdə qolunu atırıb arıb. Üzündü hiss ilə deyirəm ki, şərçi qadınlar da var. 25 illik ailəsi olan ata niyə yük maşınında yaşayır? 35 qəpili ruskaya görə mən döyülmüşəm. Ekspertlər yenə əsəblərini cilovlaya bilmədi. İşləmir, savadı yoxdur, ata-ana ilə problem var, birinci əli ilə problem var. Nikahı yox. İkinci əli ilə nikahı yox. Onun nəyinə getmişsə? Deməli, bu insan başını itirib ki, başdan çıxacağını bilmir, bu günləri başını götürüb gəlir.